Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Salyan rayonun Xıdırlı kəndində 5 il boyunca nənəsinin himayəsində yaşayan 11 yaşlı uşaq 22 yanvar 2022-ci il tarixdə bioloji atası tərəfindən dərsdən çıxarkən zor tətbiq edilərək əmisinin evinə aparılıb. Nənə mənə müraciət edərək uşağın qaçırıldığını bildirib. Bu barədə Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə özünün Facebook səhifəsində paylaşım edib. O qeyd edib ki, uşağın nənəsi Daxili İşlər Nazirliyinin 102 xidmətinə də zəng vurduğunu deyib. 102 xidməti qadının müraciətini qeydə alıb. Mən nənəyə Salyan İcra Hakimiyyəti yanında qəyyumluq komissiyasına müraciət etməsini tövsiyə etdim. Salyan İcra Hakimiyyəti yanında fəaliyyət göstərən aidiyyatı komissiya dərhal məsələyə reaksiya verib və əməkdaşlar uşağın yanına gedib. Məlum olub ki, 5 il öncə ailə münaqişəsi nəticəsində azyaşlının anası intihar edib. Müəmmalı da olsa bu qət kimi deyil, intihar kimi qiymətləndirilib. Uşaq israrla atasının öldürdüyünü desə də intihar hadisəsidir. Ağazadə onu da qeyd edib ki, bu faciədən sonra azyaşlı nənə və xalalarının yanında yaşayıb. Ata isə məhkəmə qərarı ilə uşağın onunla birgə yaşaması qətnaməsini alıb. Əlbəttə, o zaman 7 yaşlı bir uşağın fikri məhkəmədə keçərli deyildi, amma baş verən hadisəyə də belə qərarın verilməsinə dərəcədə doğru olduğunu artıq aidiyyatı komissiya deyə bilər. Ata mənə imkan verməyiblər görüşməyə deyir. Anladım, ola bilər. Amma 5 ildə heç görmək mümkün olmayıb. Çox güman ki, uşağın nənəsi gildə də ünsiyyət arzu olunmaz olub. Amma bəs uşaq? Uşağı düşündünüzmü? Uşaq 4-cü gündür ki, atanın yanındadır və ancaq atanı gördükdə çıxırır və əsir. Ata uşağı məktəbə buraxmır. Deyir ki, uşağa evdə təhsil verəcək. Belə uşağı özünüzə sevdirəcəksiniz. Ata komissiyanın nümayəndələrinə də bildirir ki, həbsdə etsəniz məni uşağı verməyəcəm. Bir az öncə verilişlərin birində bu məsələ müzakirəyə çıxarılıb. Mən də canlı bağlantıya qoşuldum, münasibətimi bildirdim. Amma bu mövzuları ictimailəşdirməyi vadar edən səbəblər bu məsələdə məsuliyyət daşıyan qurumlardır. Mən düşünürəm ki, uşaq hər iki tərəfdən qısa müddətli də olsa uzaqlaşdırılmalıdır. Lütfən uşağa yardım edin, uşaqların müdafiəsinə qalxın. Lütfən uşaqları ailələrin düşmənçiliyinə, qərəzinə qurban verməyin. Onlar da Azərbaycan vətəndaşıdır. Vətəndaşımızı qoruyaq.